Quba rayonunun 2-ci Nüqədi kəndinin yaxınlığında yerləşən Macera İstirahət Mərkəzi demək olar ki, kənd sakinlərinin gününü göy əskiyə büküb. Belə ki, kənd sakinlərinin bildirdiyinə görə yolu vətəndaşların üzünə bağladıqları azlıq edilmiş kimi, kanalizasiyanın axıntısını da kəndçilərin həyatyanı ərazilərini suvardıqları suya buraxırlar. Əlavə olaraq onun da şahidi olduq ki, illərdir Qubalıların istirahət etdikləri və istifadə etdiyi Çənlibel gölünün də sakinlərinin əlindən alaraq onlar üçün pullu xidmət yaradılıb və rayon sakinlərinin narazılığına səbəb olub. Sokarda kiməsə məxsus olduğu bildirilən Macera İstirahət Mərkəzi Qubalıların kütləvi narazılıqlarına səbəb olacaq addımlarını atmaqda davam edir. Bunun üçün də lazımi qurumların hərəkətə keçməsini Qubalılar səbirsizliklə gözləyirlər. Xəbərlə bağlı məlumat Nəsimi Quliyev tərəfindən paylaşılıb. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.